gənc ümumiyyətlə fars dilində xəzinə deməkdir. Yəni kimin evində gənc varsa, gənclik varsa, o evdə bir xəzinə vardır deməkdir. Əbirəm, hansı ölkədə gənclər çoxdursa, o ölkə ciddi şəkildə zəngindir. Rəqəmləri həyatımızdan çıxarsaq yaxşı olar, yaşlılıq deyəndə ilk iş. Bunu riyaziyyat müəllimi deyir. Bəli, yəni yaşın neçədir, neçə kilosan, boyun neçədir. Yaşlanma mənə görə 20 yaşından sonra başlayan bir prosesdir. Düzdür, yaşlılar da bölürük, gənc yaşlılar, orta yaşlılar, laf yuxarı yaşlılar deyə. Ümumiyyətlə, ən məşhur kəşflər Christopher Columb belə Amerikanı kəşf edərkən 50-dən yuxarıdaydı. Bernard Shaw tutaq ki, öz əsərlərini yazarkən 94 yaşındaydı. Daha sonra Goethe öz Faust'unu yazarkən onun yaşı 82 idi, bir il sonra rəhmətə getmişdi. Ondan sonra Galilei ayın hərəkətlərinə məşğul olanda, mədcəziri kəşf edəndə 74 yaşındaydı. İnsanın ən məhsuldar dövründə biz onları təqaüdə göndərdik. UNESCO'da yaşlılıq anlayışına deyir ki, bir insanı rahat, konfort sahəni tərk etmək istəmirsə, o zaman o yaşlıdır. O zaman ona elə bir möhür vura bilər ki, o rahatlığı istəyir. Özünə heç də belə əziyyət vermək istəmir, o zaman o yaşlıdır. Yəni 80 yaşında gənc var, 20 yaşında yaşlı da, qoca da olmuş ola bilər. Baxın, bugün babalar var evlərimizdə, nənələrimiz var, cəmiyyətdə də çoxdur. Babaları nənələrinlə, nəvələri ilə doğdursa arası çox mükəmməl olur. Niyə? Çünki onlar ikinci uşaqlıq dövrünü yaşayırlar, bir də düz deyirəm, bəlim, hə. Yəni onlar körpələrlə diyaloqları çox rahat olur. Körpələrdə soruşmaq enerjisi var, yaşlılarda da suallara cavab vermək, öyrətmək enerjisi var və bunları birləşdiririk. Mən məsələn deyərdim ki, bizim məktəb edədər təhsil müəssisələrində 75-80 yaşındakı bizim professorumuz, axsaqqalarımız gəlsin, onlarla bərabər oynasınlar. Babalar, nələr gəlsin uşaq bağçasında onların oynasınlar. Hətta bu bir təcrübədir. Bir arı pətəyində bir təcrübə aparıblar. Yaşlanmış arılar qolu qanad artıq qalxmır, oturub ölümünü gözləyir. Təzə anadan olan arılar və ortadakı gənclərdə götürürlər, gənc arıları, enerjili arılar götürürlər və yaşlılarla bu körpə bala arıları baş-başa buraxanda onlarda qanadlanma baş verir və tüyləri yenidən əmələ gəlir, qanadları da biraz enerjili olur, uçurlar. Yəni nə deyəcək bunlar demək istədim odur ki, biz bunları birləşdirməliyik. Birləşdirdiyimiz zaman daha mükəmməl nəticələr ortaya çıxacaqdır. Bir gün gənclik gecəsinin yuxusundan qocalıq səhərində oyanacaq. Məncə bu gün ətrafa baxırıq. Kainətə baxırıq, baxıram ki, gecələr də qocalıb, gündüzlər də qocalıb, yer kürəsindən fırlana-fırlana məncə o da öz dövrünü tamamlayır. Hər gün ömür binasından bir daş düşür, bir daş düşür. Əgər getdiyimiz yolda tələsərkən qabağımızda təndir yoxdursa, o yollarda tələsə bilərik. Amma o yollarda təndir olmasın. Təndir varsa problem yox. Baxacaq da təndir varmı qabaqda, yoxsa adımızı atacaq deyə düşünürəm. Amma tələsməyə ehtiyac da yoxdur. Nə zaman tələsmək olar? Sadəcə xeyir işlərdən. Bir yetimin saçını sığallamaq üçün tələsmək lazımdır. Birisini göz yaşlarını dindirmək üçün, onu sakitləşdirmək üçün tələsmək lazımdır. Sadəcə və sadəcə xeyir işlərdə tələsmək lazımdır. Digəri normal, belə təmkinli şəkildə davam etmək daha gözəldir. Bir də ki, o qayğı demişkən, belə bir cümlə də olmuş ola bilərmi? Bir problemin ümumiyyətlə, bəzi mən elə yaxınlaşıram, bir problemin həlli varsa, o problem deyil. Çünki həlli var. O yenə problem deyil, çünki həlli yoxdur da. Niyə özü görürsən ki, ümumiyyətlə həyatda problem yoxdur yəni. 4 əsas mərhələ var da bu böyük, dahi insanların gedəcəyi yolları təqiqələrin üçün. Bir dənəsi də nədən ibarətdir? Məsələn, deyil, birinci adım nədir? Xəyalların olsun, xəyalların yerə basmasın. Bir insanın xəyalı yerə ayağı dəyirsə, o xəyal deyil. Elə bir şey olmalıdır ki, mən xəyalımı danışarkən, o mənə desin ki, sən dəli olmuşsan. Demirsə, o zaman sənə böyük bir xəyalların yoxdur. Məsələn, mən tutaq ki, Bəhman comonu oxumaya Everestə çıxmaq istəyir. Məsələn, şimqəlin güləcək, ağalı sən hara, ora hara, nağaysan, şimqəlin yoxmusun, heç dağa çıxdın mı? Dağa çıxdın mı? Hansı paltar gecəsi bilirsən, bir təlimlərdə oldun mu? İki, bir şəkildə onun yanında ona rəhbər olacaq bir insan olmalıdır. Yoxsa belə sağa dönən kimi orada qurda quşa yem olub, orada da qalmış ola bilər. Bir də fəlsəfə tarix və fəlsəfə kitablarının birinci cümlələri, ilk sual budur. Mən kiməm, sən kimsən? Mən kiməm, sən kimsən? Bizim nağıllarda kimin biri var idi, biri yox idi. Varlıqdan yoxluğa gedən yolda bir də ən məşhur böyük orta əsrlər bizim orada mədrəsələrin girişində yazılırdı. Özünü tanı. Yəni özünü tanı, ondan sonra o Sokratın, Aristotelin, Arximedin, Evklidin, onun bəzilərinin qurmuş olduğu akademiyalarda məsələn qapıya yazırdı ki, həndəsə bilməyən girməsin.
həndəsəni bilməyən buradan içəri girməsin. Onlarda da belə bir söz var idi ki, özünü tanı, özünü tanı, ondan sonra bu qapını aç içəri gir. Yəni özünü kəşf etmək. Bəzi insanların yer cürəsində ki, əksin insan bəlkə özünü kəşf etmədən ölüb gedirlər. Özünü kəşf etmə də asan bir məsələ deyil. Yəni özünü kəşf edib ondan sonra sən nəsə bir yarada bilərsən deyə düşünürəm. Toxum əç bitməsə torpaq utansın. Hədəfə çatmayan nizə utansın. Sən çalış, olmasa aləm utansın, yardıma gəlməyən qələm utansın. Qanadlan göyərsin, sən də qanadlan, sənə yol verməyən külək utansın. Aynalar məni yaşlanmış göstərsə belə, yaşanmadan keçən illər utansın.